Slava našemu Gospodu. Haliluya, Rabbimize şükürler olsun. Daha bir günü Rabbimize bəxş etdi. Bu formatta görüşüp onun sözünü təbliğ etməyə bize imkan verdi. Rabbe şükürler olsun. Xidməti başlamadan qabaq gəlin dua edək. Rabbe minnətdar olaq. Ucalardan uca olan Rabb biz sənə minnətdarıq. Bizim için etdiyin her şey görə sənə minnətdarıq. Sənə şükürler olsun. Qoy sənin adın ucalsın və izzətlənsin. Ata her birimizə xeyir Ürəklərimizi aç. Qoy ürəklərimiz sənin sözünü eşitməyə hazır olsun. Sənə hər şeyə görə minnətdaram. Ucalardan uca olan Rəbbə, atoq və müqəddəs ruha. Amin. Rəbbə şükürlər olsun. Rəbbim bizə bəxş etdiyi lütf vaxtına görə minnətdaram. Əziz bacı və qardaşlar, bugün lütf vaxtıdır. Təbliğ etmək və Tanrının səltənəti haqqında danışmaq üçün ən yaxşı vaxtdır. Biz mövzumuzu davam edirik. Bizim mövzumuz dəqdisləşmə adlanır. Bu çox böyük bir mövzudur. Onun bəndləri var. Biz nə etməliyik? Burada yazılır. Mən istəyirəm sizə oxuyum. Təqdisləşmə nə deməkdir? Təqdisləşmə ayrılmaq deməkdir. Müqəddəs olmaq deməkdir. Məsih surətdə bənzəmək deməkdir. Müqəddəs ruh bizi təqdis edərək Məsihin müqəddisliyini bizə açır. Rəbbə şükürlər olsun. Gəlin sizə kəlamdan bir yeri açım. 2. Timoteyə məktub, 2. fəsil, 19-cu, 21-ci ayə kimi oxuyaq. Burada deyilir. Lakin Allah'ın attığı möhkəm təməl bu sözlərlə möhürlənib durur. Rəbb özününkiləri tanıyır və Rəbbin adını ağzına alan hər kəs haqsızlıqdan uzaqlaşsın. Həvari Pavel burada deyir. Allah'ın attığı möhkəm təməl bu sözlərlə möhürlənib. Вот тайна вот так. С 19 стиха, да? Хорошо, 19 стих. Вот здесь написано, апостол Павел как бы пишет Тимофею, говорит, что твердое основание Божие стоит, печать. А что это за печать? Печать такая. Познал Господь своих, и доступит акту правды всякий исповедующий Господа. Bu çox vacibdir. Əziz bacı və qardaşlar, bizim həyatımızda edilən hər bir şeyə görə Rəbbə minnətdaram. Əgər Tanrı bugünkü gündə bizə təqdisləşmə imkan verirsə, onda biz maksimal səylə təqdisləşib, dəyişilməliyik. Bu dünyadan, günahdan ayrılmalıyıq. Ona görə də bizim bugünkü təbliğimiz belə adlanacaq. Zinadan uzaq durur. Adama elə gəlir ki, hər şey çox aydındır. Biz Tanrının qarşısına gələndə bir çox hallar bizə aydın olur. Sigaret çəkmək olmaz. İçki içmək olmaz. Zina etmək olmaz. Nikahdan kənar yaşamaq olmaz. Belə baxanda hər şey aydın kimi görünür. Lakin eləcə də hər şey o qədər də aydın deyil. Bir çox insanlar bu kimi halları başa düşə bilmirlər. Düşünürlər ki, onlar xüsusidirlər. Tanrının onlara qarşı tələbləri başqadır. Başqalarına qadar olsa da, mənə bunları etmək olar. Çünki mən hörmətli pastoram, hörmətli vaizəm. Mənim müəyyən bir bonuslara haqqım var. Lakin mən sizi pərişan edəcəm. Bizim heç bir üstünlüyümüz ya da bonusumuz yoxdur. Fərqi yoxdur ki, biz kimik, pastıram, ziyakınam, ya da kiliseyə gələn sadə bir insanam. Bunların heç bir fərqi yoxdur. Qanun hər kəs üçün eyni yazılır. Hər kəs başa düşməlidir. Biz onun səltənətinə dəvət olunmuşuq. Səltənətdə yalnız onun qanunları işləyir. Bizim təbliğ etdiyimiz, göstərdiyimiz qanunlar onu göstərir ki, biz bir çox şeyləri edə bilmərik. Bizim bugünkü mövzumuz standart olmayan bir mövzudur. Bu haqda o qədər də təbliğ olunmur. Zinadan uzaq durun. Özümüzü ondan qorumalıyıq.
Zina ne demektir? Bu çok tehlikeli bir günahdır. Çalışacağım biraz aydınlık getirelim. Birinci Saloniklere mektup, 4. fəsil, 3. ayəni açar. Baxaq görək burada nə haqda yazılıb. Çünkü Allah'ın iradesine göre müqəddəslik yolunuz belədir. Cinsi əxlaqsızlıqdan qaçın. Biz başa düşmədik. Tanrının iradəsi odur ki, biz zinadan uzaq. Biz Tanrının yanına gələndik. Yuxarıdan doğduk. O gündən etibarən başqa həyat başladı. Başqa tələblər oldu. Məhdudiyyət yolu başlayır. Əsasdakı ruhani həyat məhdudiyyət yoludur. Əvvəllər özümüzə məhdudiyyət qoymadığımız məsələlərə indi məhdudiyyət qoymalıyıq. Начинается путь ограничения. Как раз таки вот духовная жизнь, это как раз таки путь ограничения. Bu müjdənin vacib hissəsidir. Bir çox insanlar elə düşünürlər ki, Məsih gələndən sonra zövq alacaqlar. Həmişə sevinəcəklər. Большая часть Евангелия. Многие люди думают, что придя ко Христу, да, мы только будем наслаждаться, мы будем только переживать благословение, радоваться всегда. Да? Но мы часто забываем сказать, что придя ко Христу, нам чего-то это будет стоить. Нам это будет стоить. Başqalarının etdiklərini mən edə bilmərəm. İndiki zamanda bunu başa düşmək çox vacibdir. Həvari Pavel Saloniklərin kilsəsinə belə deyir. Allahın iradəsinə görə müqəddəslik yolunuz belədir. Апостол Павел, он как бы писал в церкви, он говорил о том, что воля Божия есть освящение ваше, чтобы вы воздерживались от блуда. По всей видимости, в этой церкви это была насущная проблема. И апостол Павел, он писал, как в Тарьевках, в Фессалоники, писал об этой проблеме, что многие, они как бы... Становясь верующими, они принесли это вместе с собой из этого мира. Они считали, что по всей видимости, это можно, как я уже сказал, her я осужденный, и ничего айдынды. В этом плохого нет. Я думаю, что, казалось бы, мы все верующие люди, и все верующие, я вижу, что не всем нам понятно, и что многие верующие позволяют себе все. В том числе, Aziz bacı və qardaşlar, да? Bu çox təhlükəlidir. Это очень опасно. Belə vəziyyət bizə çoxlu bəla və pərişanlıq gətirə bilər. Əgər biz Rəbdə hansısa dəyişikliklər etmək istəyiriksə, onda onlara can atmalı. Məsihin bizə göstərdiyi formatda hərəkət etməliyik. Идти к этим переменам. Мы должны следовать форматы, которые указал нам Христос. Не делать каких-то вещей, которые не соответствуют Священному Писанию. И когда мы это все делаем, мы создаем сами себе проблему. Отдаляем благословение, которое могло бы прийти уже давным-давно в нашу жизнь. Biz sizinle Rəbbin dediği vacib sözləri başa düşməliyik. И опять, и снова Zinadan qaçmaq, məsləhət etmək deyil. Поэтому мы должны с вами понимать, дорогие братья и сестры, да? Zinanın qısaca tərifini söyləyəcəm. Очень важно знать, о чем говорит нам Господь. Zina istənilən növ amaral hərəkətdir. Это не совет. Это не совет. Görməmişlik. Это повеление. Сərxoşluq. Краткое определение блуда – это любой вид аморальности. Я же любой вид аморальности. Любой вид аморальности. Onun bənbəyi zinadır. Zinaya qalanda isə другие грехи. Onun mənbəyi ürəyin natəmiz olmasıdır. Например, обжорство, пьянство.
зависимость от наркотиков. Физики мэнада инсанла чиннэрин оказывают отрицательное влияние на тело. Но их источник внешний. Что касается блуда, то источник нечистоты в физическом смысле показан тип духовного союза человека с бесом. По этой причине, когда Израиль поклонялся идолам, языки, Бог называл это духовным блюдом при любодеянии. Этих мест очень много, они записаны в книге Иеремии, книге Езекииле, там очень много мест, в книге Осии, да, написано, да. Я не хотел бы там сейчас почитать, там очень много там мест, там Израиль çok zina edildi. Да. Но если мы onlar на самом деле читаем Священное Писание, мы встречаемся с тем, что Tanrı Израиль, как бы, блудил от Господа. И всякий раз, когда они поклонялись идолам, да, Бог говорил, мене что они прелюбодействовали. Да? Вы biz знаете, что мы сказали, zina, что да, это любая форма аморальности. Любая форма. Bu hem fiziki, hem это может быть разная форма. Olabilir. Это может быть физическая форма, может быть İnsan аморальная öz форма. Да, человек, да, занимается, ne bak kişi her bir kadının yanından когда человек не может пройти мимо ya da kadın, женщины или женщины her bir kişinin yanından serbest geçebilir. Да? То есть когда вот это все bütün bunlar insanda ihtiras вызывает какую-то похоть в человеке. Bu da çok tehlikelidir. Очень опасно. Biz onunla mübarizah yapmalıyız. Поэтому мы должны с этим бороться. Zinadan uzak durmalıyız. Да. И Библия говорит, что Tanrı'nın sözü vasıtasıyla bunları itmek olar. Божьего Gelin ben size kelamdan daha vacip bir yeri göstereyim. Еще одно место, которое я хотел бы показать, очень важное место. Это первое послание Коринфянам, да. 6. Откроем. 16. 18. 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 Так, или не знаете, что совокупляющиеся люди становятся одно тело с ним, ибо сказано, два будут одна плоть, соединяющиеся с Господом, если одно будет Бога с Господом. Всякий грех, который делает человек, есть не тело, а будет грешить против собственного тела. Не знаете ли, что тело ваше суть в храм, живущий у вас, и Духа, который имеет в Бога, и вы не свои, ибо вы купленные от Бога Самого, поэтому прославляйте Бога и славьте кыймете сатын алынмыш. Библия призывает нас прославлять Бога и в телах наших, и в душах наших. Kelam bizi bedenimizle, ruhumuzla Rabbi izzetlendirmeye çağırır. Kelam deyir ki, вот, siz özünüze mehsus değilsiniz. Siz Tanrı'ya mehsusunuz. Zinanın tehlikesi neden ibarettir? Kelam deyir ki, İbnas, biz məbədik. Bizim daxilimizdə müqəddəs ruh yaşayır. Bizim bədənimiz ilahi yerdir. Harada müqəddəs ruh yaşayır. Ona görə də biz bədənimizlə zina edəndə onu fahişəyə vermiş oluruq. Orada Məsihə yer yoxdur. Yani Mesih zina etmiş bədəndə yaşaya bilməz. Təhlükəyə buradadır. Опасность именно зинача розбедена каши гуна. Меселлерде бу хакта чок язы. По этому поводу в притчах очень много написано. Агер инсан буджер сексуал гунахлары дирсе, о чок эзап, эзиер чекечек. Сексуальные грехи, да? Biz bu günleri kanunsuz hareketlerden danışırız. Bu çok tehlikeli bir günahdır. Onun çok ciddi neticeleri olur. Bu günahın tehlikesi neden ibarettir? İlk növbədə biz vacib olanı başa düşməliyik. Seksual akt fizikidən çox ruhanidir. Это акт духовный, Павел прежде, deyir, нежели физический. Поэтому апостол Павел, как бы, да, он разъясняет и говорит там здесь, он говорит, не знаете ли, çünkü что совокупляющиеся любите, становится одно тело с ним, ибо сказано, два будут. И как бы апостол Павел говорит, что соединяющийся с блудницей, вот кто соединяется с блудницей, становится одно тело с ней. Ибо два будут одна плоть. Что это такое? Что имел в виду апостол Павел?
Смотрите, да? Kelam deyir ki, onlar bir beden olurlar. Когда человек вступает в физический контакт, demektir? Сексуальный контакт. Həmin anda insan qarşı tərəfin bir hissəsi olur. Вне брака. Вот просто təsəvvür edin, bir stəkan təmiz suyu götürək. Əgər onun içində biraz çayından töksək, они становятся suyu rəngi dəyişəcək. Что это значит? Это значит, в этот момент человек становится частью bu bir человека. Bədən, вот bir hissadlar. Если взять стакан воды, onlar bir-birinə qarışıb вот стакан воды, вот чистая вода, видите? Если взять вот в эту воду сейчас, ruhani aləmdə də belə baş verir. Залить немножко, ну, налить немножко чая. Təsəvvür edin, belə münasibətlər nəticəsində. Эта вода, она станет темной. И вот это называется qorxulu xəstəliklər yarana bilər. Одна часть. Да? То есть, другими словами, одно. Tutaq ki, bir kişi ya da bir qadında pis xəstəliklər var. В духовном мире происходит то же самое. Sən də onun münasibətdə olursan. Через вот такие контакты люди могут приобретать болезни, страшные болезни. Например, человек несет какие-то страшные болезни. Предположим, это мужчина. Шекер хастелий олабилер. Ты вступаешь в контакт с этим человеком. Hansı и что происходит? Происходит, что человек передает себе все свои заболевания. Это может быть рак. Это может быть сахарный диабет. Психические какие-то расстройства. В общем, чинчо сенине бир бәдән ул. Это наследственные болезни. Человек передает себе, почему он становится с тобой. Онда оланна сенине бир. Он делится с тобой тем, başa что он делится. Başa düşürsünüz mü? Вот что такое сексуал гюнах по деməkdir. Не простой грех. Когда человек сделал какой-то грех. Он не просто гюнах değil. Да, ну там. Мәсәлән, инсан кимәсә пислик эдә белер. Sonra tövbə edir. Bu normaldır. Но блудница, грешит против собственного тела. Грех сексуальный намного глубже, чем простой грех. Зина, başka günahlara nisbətən daha da çox dərindədir. Çünki onun nəticələri böyükdür. Kəlamda yazılır. Рэп кимэ дэзэбэнсэ. О фаишэнин дивинэ дэшэчэ. Тэсэвэр эдэрсэниз мэ? İnsan bu günahları edəndə Rəbdən xüsusi bir cəzaya düşər olur. Мы уже с вами заключили завет. Заключили завет с Богом. Biz belə şeylərdən özümüzü qorumalıyıq. И в нашем теле, да? Çünki biz Rəblə əhd bağlamışıq. Biz Tanrıya təmiz vicdanla xidmət etməyə söz veririk. Bizim bədəndə müqəddəs ruh yaşayır. Того покарает Бог. Поэтому, когда мы блудим, что мы делаем? Мы разоряем храм. Мы выгоняем оттуда Духа Святого из своей жизни. Да? Вот почему эти грехи так опасны Поэтому Бог за эти грехи очень серьезно людей наказывал. До четвертого урока. Зина смотрите, мэбэді дарыр. Мүгэттэс руху аятымыздан говуру. Сексуальные, ona görə də bu günahlar Tanrının gözündə bu qədər təhlükəlidir. Tanrı bu günahlara görə insanları ciddi şəkildə cəzalandırır. Dördüncü nəsli kimi cəzalandırır. Сексуал мюнасибетлер yalnız никахта хейрді олур. Есть один дух с Господом. Никахта кенарисна анчах лянет кетир. Апостол Павел и пишет, бегайте блюда, всякий грех, какой делает человек, есть вне тела, а блюд грешит против всего тела. И дальше он говорит, что не знаете ли, что тела ваши суть, храм, живущий у вас Святого Духа, который вы имеете вы от Бога, и вы не свои, вы покупленные дорогой ценой, поэтому прославляйте Бога в телах ваших и ваших, которые суть Божия. То есть апостол Павел, он ясно здесь говорит, показывает о том, что очень важно, как бы понимать и осознавать, насколько опасны эти грехи. Белелекле бәдәнинизне Аллаһа иззәт кәтерер. И вот когда мы соединяемся с Господом, то мы становимся одно тело с Богом. То есть природа Бога, природа biz Tanrı ilə birləşməliyik. Biz Tanrı ilə birləşəndə bir bədən oluruq. Tanrının yeri və göyü yaradanın ilahi təbiəti bizə keçir. Təsəvvür edirsinizmi? Biz Tanrı ilə birləşəndə Rəblə bir ruhda oluruq. Rəbə şükürlər olsun.
Ona göre de gelin zinadan uzak olun. Давайте мы будем бежать от этого. Помните? Йосиф'in hikayesini hatırlarsınız mı? O Potifar'ın arvadından kaçırdı. O ne edirdi? O zinadan kaçtı. Kemal bize aydın deyir, zinadan kaçın. Bəzən kaçmaqla canını kurtara bilərsən. Bu çok aktual məsələdir. Поэтому, Aziz bacı ve kardeşler, biz bu meseleni başa düşmeliyiz. Zinadan uzak olmak çok vacibdir. Bu çok vacib mevzudur. Biz dəqiqliklə başa düşməliyik. Tanrı qeyri-qanuni münasibətlərə qarşıdır. O zinaya qarşıdır. Çünki bütün bunlar sizin həyatınızı məhv edəcək. Həyatınıza çoxlu lənətlər gələcək. Bəla və bədbəxtliklər gələcək. Qoy Tanrı bizə xeyir dua versin. Hər birimiz Rəblə birləşək. Hər kəs Rəblə yaxın olmaq. Qoy bizim həyatımızda Rəbbin iştirakı olsun. Rəbbi kədərləndirmək lazım deyil. Zinaya yer vermək olmaz. Müqəddəs ruhu kədərləndirməyin. Не огорчать Господа, даже крик огорчает порой Господа, да, Духа Святого. Поэтому Bəzən çığırtı belə Rəbbi kədərləndirə bilər. Rəbbin bütün həyatımızda yaşaması üçün hər şey etmək lazımdır. Qoy bədənimiz müqəddəs ruhun məskəni olsun. Qoy müqəddəs ruh bizdə yaşasın. Atanın təbiətini bizə ötürə bilsin. Onda bizim həyatımız başqa cür olacaq. Rəbbə şükürlər olsun. Bizim Rəblə birləşmək alternativimiz var. Biz Rəblə nə qədər çox ünsiyyətdə oluruqsa, bir o qədər də çox yeni bəşər oluruq. Ona görə də başa düşməliyik. Biliyimizi artırmalıyıq. Ruhumuzu daima Tanrının sözü ilə qidalandırmalıyıq. O zaman Rəbdə böyük inkişaf edəcəyik. Əgər biz Tanrının sözünə az vaxt ayırıqsa, Rəbb haqqında az araşdırırıqsa, o zaman təqdisləşmək və möhkəmlənmək bizim için çətin olacaq. Təqdisləşmək Tanrı ilə daha çox ünsiyyətdə olmaq, həsr olunmaq deməkdir. Rəbbin dediklərinə can atmaqdır. Onda mən qələbə çalmağımıza əminəm. Zinadan uzaq dura biləcəyik. Təkcə fiziki zinadan deyil, həmçinin ruhani zinadan da uzaq ola biləcəyik. Nə zaman insan daxilində emosional fantaziyalar yaşayır? Özümüzü qorumalıyıq. Bu təqdisləşmənin bir hissəsidir. Əziz bacı və qardaşlar, hər birimiz başa düşməliyik. Bu çox vacibdir. Təqdisləşərək Məsihin ardınca getmək çox vacibdir. Təqdisləşmək çox vacib bir mövzudur. Biz dedik ki, təqdisləşmə ruhani təhsildir. Təqdisləşmə və ruhani bilik eyni baş verir. Onlar birlikdə bir tamlıq təşkil edir. Bilik olmadan təqdisləşmək mümkün deyil. Əgər bizim biliyimiz yoxdursa, biz təqdisləşə bilmərik. Biliyə qarşı çıxmaq olmaz. Mən elə insanları tanıyıram ki, onlar üçün kəlam oxumaq çətindir. Ondansa təbliğə qulaq asırlar. Video yazıları dinləyirlər, audio yazıları qulaq asırlar. Düzdür, bütün bunlar yaxşıdır. Mən vəziyyətə qarşı deyiləm. Lakin biz Tanrı ilə şəxsən ünsiyyətdə olmalıyıq. Bu çox vacibdir. Biz Tanrı ilə şəxsi münasibətdə olanda həyatımıza xüsusi xeyir dualar gəlir. Şəxsi ünsiyyətdə aldığını heç bir video və audio yazılardan ala bilməzsən. Şəxsi ünsiyyətin olması çox vacibdir. Biz başa düşməliyik. Müqəddəs ruh bizi dəyişmək istəyir. Həyatımızı dəyişmək istəyir. Мы должны понимать, что Дух Святой хочет менять нас, Он хочет делать нашу жизнь совершенно другой, чтобы наша жизнь представляла собой постоянное ощущение. И вот
Мы часто просим Духа Святого, чтобы Он наполнил нас радостью, Духа премудрости, откровения, дал нам определенные дары для служения, но мы часто забываем, что Он прежде всего Дух Святости и хочет принести в нашу жизнь святость, без которой никто не увидит Господа. Да? Мы сказали, что освящение, оно имеет один корень со словом «святость». Прежде всего, Дух Святой, Он хочет, чтобы мы были святы, чтобы мы освящались, это прежде всего. Все остальное – это уже как бы приложение. Давайте откроем послание к евреям, 12 главу. İbranilere mektup, 12. Посмотрим, что здесь говорится. 12-18 ayet kimi okuyalım. Burada ne hakta yazılıp. Buna göre yorgun ellerinizi kaldırın. Ve zayıflanmış dizlerinizi güçlendirin. İtak ukrepite. Ayaklarınız için düz yollar seçin ki aksak beden işlerinizi yerinden çıkmasın. İtak ukrepite apustivşiyse ruki, aslabivşiyse kolena. И ходите прямо ногами вашими, дабы хромающие не совратились. Ve müqaddes olmağa can atın. Çünkü müqaddesliğe nail olmadan hiç kim Rabbi görmeyecek. Dikkat edin ki hiç kim Allah'ın lütfünden mehrum olmasın. Aranızda bir acı kök büyüyüp eziyet vermesin. Ve bununla birçoklarının dar etmesin. Koy hiç kim ahlaksız veya esnaf kimi Allahsız olmasın. O bir kapıya göre öz ilk oğulluk hakkını sattı. Bilirsiniz ki bundan sonra da o hayır duanı ilk olarak almak istedi. Lakin red olundu. Hayır duanı gözyaşlarıyla aktarsa da atasının fikrini değişmeye kadir olmadı. Biz burada çok maraklı ayeler okuduk. Terbisleşmek neçin de vacibdir? Herkesle sülkte olmak neçin de vacibdir? Çünkü müqəddəsliyə nail olmadan heç kim Rəbbi görməyəcək. Dikkat edin ki, heç kim Tanrının lütfündən məhrum olmasın. Biz her cür acılıqdan azad olmalıyız. Burada deyilir, koy heç kim əxlaqsız və yaxud esnaf kimi Allahsız olmasın. O bir kapureyə görə öz ilk oğulluq haqqını sattı. Tanrı burada bizə göstərərək deyil, zina və şərəfsizlik bir sırada yerləşir. Esnafla bağlı nümunəni göstərir. Esnafın problemi nə deyil? O ilk oğulluq payından imtina etmişdir. Tanrının ona verdiğinden imtina etmiştir. İndiki zamanda birçokları Tanrının ona verdiklerinden imtina ederler. Onlar ilk oğulluk payını neylesi değişirler. Mehci şorbasına, pula ya da neyse değişirler. Onlar özler de başa düşebilirler ki Tanrı bu vaziyeti zina adlandırır. Natemizlik adlandırır. Çünkü Tanrı bize ilk oğulluk payı şerefine layık görüb. Da? Biz isə nə edirik? İlk oğulluq payından imtina edirik. Müvəqqəti şeylərin dalınca qaçırıq. Onlar müvəqqəti olaraq bizə zövq verir. İhtiyaclarımızı ödəyir. Vacib olanı kənara qoyur. Kəlamda yazılır. O bir qap xörəyə görə öz ilk oğulluq haqqını sattı. Bilirsiniz ki, bundan sonra da o xeyir duanı irs olaraq almaq istəyir. Что и сам отказался от своего первородства. Вы знаете, что после этого он, желая наследовать благословение, был отвержен, не мог применить мысли отца. Хотя это все плакал. Но ничего не мог сделать, он не мог применить мысли отца. Почему? Потому что он, как сказать, не смог применить мысли отца. Почему? Потому что уже все было предрешено. Вы видите, о том, что Исав является хорошим примером. Он был нечестив. Esaf ilki zamanda bir çox insanların xarakteridir. Esaf xeyir duanı, xeyir dua verəndən kənar axtarırlar. Bu çox təhlükəli mövqedir. İnsanlar Tanrını axtarmırlar, lakin ona məxsus olanı axtarırlar. Əziz bacı qardaşlar və əziz dostlar, biz zinadan uzaq olmalıyıq. Tanrının iradəsini axtarmalıyıq. Tanrının iradəsini
Божья, воля Божья, она открывается нам через каждую тему. Bu günlere Tanrı'nın iradesi zinadan uzak olmalıdır, ondan kaçmalıdır. Biz bu günleri biraz açıklama verdik. Fahişeyle münasibette olan onunla bir beden olur. Bu insanda olan bütün hastalıklar, problemler ve lanetler karşı tarafa ötürülür. Çünkü insan bu kesle bir beden olur, hemçinin hayatına lanet gelir. Minlerle hastalıklar kazanır. Lakin insan Rab'le birleşende o Rab'le bir beden olur. Tesavvur edirsiniz mi? Tanrı'da olan bütün hayır dualar İsa Mesih'le olan münasebet vasıtasıyla bize geçir. Koy Tanrı size hayır dua versin. Aziz bacı kardeşler ve aziz dostlar, Tanrı her birimize hayır dua versin. Koy biz müdrik hareket edebilir. Geçtiğimiz bu mevzu geçmişte kalmalıdır. Biz böyle şeylere kadar koymalıyız. Tanrı'nın huzurunu aktarmalıyız. Tanrı ile münasebete can atmalıyız. Bu çok vaciptir. Zinadan kaçmalıyız. İsa Mesih'in ismiyle. Koy Rabbimizin adı izzetlensin. Ona her şeye göre minnettarım. Her birinize büyük hayır dualar dileyirəm. Görüşənə dək. Amin.